gülmeye çıkacak ama Çinli, Japon, Koreli değil. Afganistanlı. Valla gelende tikintide işledik. Şimdi elbette ki çatını çekmişik, dili bilmedik. 2 ay ərzində dil öyrəndim. Ve o vaxtları mən ailem için tərcüməçilik eləyirdim. Üniversitede qəbul olanda BMT DAF tarafından ödənildi. Halen hani kan indi məbləğ min el mal u bil bidaye u əşət bi u intəhə el məbləğ hada min sentiyan təqribən. Halen əyş alə müsaadat basitə cidden. Bəzi الاحيان الرفيوج يعني الامم المتحده ينطونا بعض الاشياء البسيطه خلال فتره كورونا لكنها غير كافيه. You have to earn money, then you will complete your life. İstərin ailəm ora gəlsin. Yan yan sərətin zaman ora gəlsin, ora görüşmək istəyirəm. Artıq 3 il bur ondan uzaqım. Anam, atam, bacım, qardaşım, hamısını çox darıxmışım deyə. Artıq علما أنا أحمل شهادة عليا، أنا أحمل شهادة الدكتوراه في التصميم، وحاولت أن أقدم إلى عدة جامعات في أذربيجان، لكن تم رفضي. İndi mən universiteti boyu qutaracağım. Necə işləyəcəm əslində onu bilmirəm. Hal-hazırda mən kudum kari məşğul nədərim. Heç bekarım, fəqat murum dərs xanım məxanım. Məllim suna məllimi ki, zəbanə azəri məxanım. Mənə droid deyil, biz dokumentum. İndi hal-hazırda tələbəyəm, universitetdə oxuyuram. Gələcək üçün yəni, məqsədim var, istədiyim sahədə çalışmaq. Ona görə yəni, ola bilər bir problem yaransın. Yəni. No, работа есть, но мне не дают. No, то, что я чеченец из-за этого. Qalış da necə? Ni pasporta. 7 il təmənasız məşq eləmişik Rauf müəllimin yanında, Bakı çempionu, Respublika çempionu. Amma xaricə gedə bilməmişik, o da ki, sədimiz olmadığına görə basıb. Qanunsuz yaşamaq uzu bu problem idi. İstifada eləyən insanlar üçün, məsəl üçün, əgər iş 10 manat idi, 5 manatdan istifada eləyirdilər və hələn bir dən pul da vermirdilər. Digə onam ki, meyrə kar məkana, xob, əgə kiray xana rəmi girim, şikəmişon məymun. Əgər şikəmişon rəmi girim, tanışon məymun. Xob, şəxsiyyət vəsikəsi yoxdur və bizim sadəcə yaşama haqqı olan sənədimiz var. Вот это статус беженец, который нам дали, он за счет этого статуса невозможно обратиться, даже взять элементарно карточку телефона, устроиться на работу тоже невозможно. Yani öyle bir tasavvur edin ki biz yer kurrasında yegane insanı ki hiçbir kanun ve bir ülke bize tanımır. Su. Ancak bir teşkilat var, kaç BMT. Başka hiç neyimiz yoktu. Bilmem, mektebe kabul ederler mi harici vatandaşım? Yani hara olsa bence birinci öz vatandaşını seçerim. И наши там родственники говорят, что не приезжайте вообще. Даже дома там не осталось. Aslında ister istemez insan fikirləşir də, yəni ki, öz vətənidir, öz yurdudur, qayıtmaq istəyir. Amma təəssüf ki, orada müharibə gedir. Buradan geçsəm, qayıdamayacağım. Getməsəm, orada məsələn darıxmışam, ölkəmə görə. Bovucudu ki, vəzifə daşdım. اطفال ما دخترها درس میخوانن امگی در یک شرایط یک دوری رو با طالبا تیر کردیم که امگی خانه نشین بود مثلا طالبان نر دیر که بیز بیر اسلامی حکومت استیریک اونان گره مثلا قادن نر افدن چخه بیلمز من محاربتن گرخ مورم بیدن بومبا گرد نه گل آدم گلور چخه گیدیر اما اردا نه انسانın ناموسی نه جانو نه مالو که بو چوخ اپاسنه təhlükədədir. Əfqanistanı düzəltmək üçün hər şəraitim olanda Əfqanistana gedərəm. Ani maqdar arca'l Iraq liyanani tla'atim liyaraq muhaddad bil qatil. Yani min hamilat şəhadat l-ulya. Xəstələr sağ olsun, sağ olsun. Çünki hansı evdəki xəstə olarsa, o evdə də özü rahat yaşaya bilmir. Heç kim dilinə görə, məzhəbinə görə və başqa xüsusiyyətinə görə öz ölkəni tərk etməli olmasın. Demək istəyərdim ki, özlərini sevsinlər. Bəli. Marşımızı oxuyum, yəni ki, məktəbdə səhər-səhər oxuyanda, yəni, olmadı. Həzəri xalqların çoxu, yəni, indi soyqurumu kimi gedir onlara qarşı, onu istəməzdim, yəni.